gözəlliyi ilə qəlblərdə taxt quran, hamının həsəd apardığı xanım, səhnəmizin günəşi Nazpəri Dostəliyeva. Yanğılı səsi ilə oxuduğu hər ifası qəlbimizi göynətdi. Çoxlarının illərlə qazana bilmədiklərini səhnəyə ilk gəlişi ilə əldə etdi o. Yüksək pillələri fəth edən Nazpərinin həyatı heç də asan olmadı. Sənətə olan bu sevgini heç kim söndürə bilmədi. Əzablarla qarşılaşan Nazpəri bütün bu çətinliklərin öhdəsindən gəlməyi bacardı. Mənim göz yaşımı görməyəcəksən. Müğənnini tanıyanlar onu belə ifadə etdilər. Mərd qadın Nazpəri Dostəliyeva. Xoş gəldin Nazlı. Gəl hamının adından, səni ürəkdən salamlayıram. Nazpəri, götür zəhmət olsa o mikrofonu. Xoş gəlmişsən, səfa gətirmişsən. Çox sağ ol, xoş gününüz, xoş gözəl anınız. Nə gözəl ki, bugünə gəldin. Xoş, gözəl səhərləriniz olsun, Yusif. Amin, inşallah. Mən səni salamlayıram. Estağfurullah. Tamaşaçılarımızı salamlayıram. Çox darıq. Mən gözəl... Balaca bir ansamblumdan gəlmişəm. Maşallah, heç balaca deməzdim bunlara mən. Yox, bunlar hələ balacadır, azdır. Yəni, mənim ansamblumun çox böyükdür. Çox böyükdür musiqiçilərimiz. Allah nəzərdən saxlasın. Sən studiya görə yəni iş gördük. Bəli, bəli. Həm ziyarət, həm ticarət. Bəli, bəli. Burada, maşallah, çox gözəl də studiyam var. Təşəkkür edirəm. Artıq sənətə layiq olan bir yeni sezonun sənin başlayandan seyr eləyirik, baxırıq maşallah. Çox gözəl həmişə olduğu kimi Yusifin studiyası da elə bir dənədir. Həmişə olduğu kimi. Qonaqları da bir dənədir. Qonağımız da bir dənədir bugün burada. Qonaqlarınız da bir dənədir. Nə yaxşı ki, varsız. Allah
Hər zaman mən demişəm ki, televiziyalarımızın səviyyəsin yüksək səviyyədə saxlayan hər bir əməkdaşa mən minnətdarlığımı bildirirəm. Çünki televiziya xalqımızın, gələcəyimizin, gənclərimizin, yeni nəslin tərbiyəsi, əxlaqı, mənəviyyəti, ali təhsili deməkdir. Bəli, tamam, əgər televiziyada yayımlanan verilişlərin xalqa, cəmiyyətə, topluma bir yararı varsa, o televiziya eşq olsun eşk və olsun. Hər zaman o televiziyanın, necə deyim, uzun ömürlü olsun. Amin, bunu inşallah. Mən xalqımızın bir nümayəndəsi, bir adi anası, bir tamaşaçı kimi. Adi bir tamaşaçı kimi deyirəm, Yusuf. Və əlbəttə bir xalq artisti Nasperi Dostəliyeva kimi. Nazlı, harada istəyən kresoda elə, istəyən divanda, fərq etməz. Bugün studiya sənin... Xanım da sıcaqdır, özün kimi, qəlbin kimi. Təşəkkürəm, təşəkkürəm. Və bugün elə sərbəst bura geyinib gəlmişəm ki, elə də lazımdır. Rahat da eləşək, elə də lazımdır. Rahat söhbətimizi eləyək. Allahın bugündən min şükür olsun. Min şükürlər olsun. Hər şey çox yaxşıdır. Əlbəttə, hər şey gözəl. Xalqımızın günü güzaranı yaxşı olsun. Amin, əlbəttə. İnşallah. Sizin ovqatınız yaxşı olsun ki, bax bu televiziyada, bax bu verilişləri gözəl aura bəxş eləyəsiniz. Sabah-sabah başqa cür olmaz ki. Sabah-sabah. Görsən, biraz mikrofonumuzda da balaca bir qüsur oldu. Məndə gizli heç nə yoxdur da, bilirsiniz. Ki olur, canlı yayında olan şey. Amma canlı ifa, bəli, canlı yayım, canlı. Bu həm məsuliyyətlidir, həm də bir peşəkarın istər bir aparıcı kimi, bəli, bəli. İstər bir musiqiçi bir kimi, istər bir müğənni kimi, peşəkarın hər zaman özünün peşəkar olduğunu sübut edir. Təbii ki, belə də olmalıdır. Yəni, mikrofonumuzun işləməməyinin heç bir dəlaliyyəti edilməz. Mən qorxuram, sən axıda aparıcı olasın, aynəsə. Yox, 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 Yusif. Maşallah olsun, maşallah. Heç vaxt, heç vaxt. Mənim aparıcılarımıza da, mənim ümumiyyətlə hansı sahədə çalışırsınızsa, hər birinizə dünyalar qədər hörmətim var. Böyük bir xüsusi olaraq, bir 20 il olar da mən səni tanıyıram, Yusuf. 20 ildən yuxarıdır, bəli. 20 ildən yuxarıdır. Yadında da studiyanın başında biz klip çəkirdik. Bəli, bəli, ay Allah. O günlər mənim yadıma düşür, Yusuf. Novruz klipi çəkirdik. Nə üçün çalışırdınız, vuruşurdunuz, orada eləyək, burada eləyək. Bəli, gözəl. Bu sizdən xahiş eləmirdilər ki, bunu, bu sizin içinizdən gəlirdi. Bu sizin ürəyiniz idi, qəlbiniz idi ki, mən bu işin, əgər öhdəçiliyin öhdəmə götürmüşəmsə, onu qanla, canla bunu eləyəcəyim. Bu sən idin, sizin kollektividir. Sənət fədailəri sevir. Sənət fədailəri sevir, əlbəttə. İnsan, hər bir insan fədaisi olmalı sənətin. Və müğənni də. Sənətinin fədaisi olmalıdır, sənətə xidmət etməlidir, sənətlə məşğul olmalıdır. Müğənnin işi oxumaqdır, yəni müğənnin artıq başqa tərəfə getdisə, artıq bir başqa sahədir. Sənət, oxumaq, xalqa xidmət. Müğənninin işi oxumaq, xalqa örnək olduğu üçün bəli. kişilərimizə aiddir, bəli, qadınlarımız, xanımlarımız, bəli. Əlbəttə ki, xanımlarımıza aiddir. Biz bir örnək olduğumuz üçün bəli. İstər danışığımızda, istər davranışımızda, bəli. İstər xarici görünüşümüzdə bir örnək olduğumuz Təbii üçün. Çünki belə. Ne üçün deyirlər, bu Nasperi oxşadır özün, istər xarici, hə, o, deyənlər, o filan sənətkarı o oxşadır özün. Mən, vallahi. Yox, oxşasınlar, amma yaxşı tərəfə. Mən bunu həmişə demişəm, Yusuf. Çünki mənim xalqımın hər övladı mənim balamdır. Əlbəttə ki, elə. Mənim bacımdır, mənim qardaşımdır, mənim övladımdır. Ona görə tövsiyə eləyərəm ki, yaxşı tərəfə. Yaxşı tərəfə. Oxşatsınlar özlərin, yaxşı xüsusiyyətləri götürsünlər. Sənətdə, ifa tərzində, İstər sənətdə, repertuarda, musiqidə, hər tərəfli tərzdə, hər tərzdə, mədəniyyətində. Yaxşı tərəfin götürsünlər. Yaxşını götürsün tamaşaçıda və hardasa müğənni olmaq istəyən hər bir kəs. Keçən mövsümdən bu yana valla bizə də nə qədər insanlar zəng vurur, tamaşaçı zəng vururdu. Yeni mövsümdə biz Nasperini görəcəyikmi? Əlbəttə ki, biz də elə, yəni mövsüm artıq bir həftədə başladı və bizə qərara gəldi ki, beləcə mütləq, yəni özəl qonaq olaraq biz xalq artı səhnəmizin günəşi, mən hər zaman ona deyirəm, Nasperini bura dəvət edək, deyək, onun mahnılarını eşidək, onun sənətindən danışaq. Əlbəttə ki, anonsdan da göründü, yəni bir balaca, yəni Nasperi uşaqlıq illərindən beləcə bu günə kimi Nasperi bir Nasperi olaraq doğulmadı. O adi bir balaca qızcığaz amma daha sonra həyatını, yəni o bariyerləri, o deyən sədləri aşaraq Nasperi bu dəqiqə sənətinin zirvəsini yaşamaqdadır. Respublikamızda xalq artisti adına kimi böyük bir, yəni fəxrə də layiq görüldü. Bu da əlbəttə Nasperinin sənətinə
yəni ölkəsinə, vətəninə, xalqına xidmət etməsi deməkdir. İllərlə dinlədiyi Nazlını. Hərdən Nazlı deyirəm mən, hərdən Nazbəri deyirəm, çünki 20 ildən yuxarıda tanıdığım əziz dostumdur. Elə səhnəmizin günəşin deyilə o vaxt. Elə bəl, o vaxt mən demişdim. Mən həmişə demişəm ki, o Yusifin sözüdür, səhnəmizin günəşi. Evet, yəni doğrudan da bir günəş kimi. Çox sağ ol, Yusif. Parıldadınız sənətinlə. Əlbəttə ki, bu sənəti olan örmətin istəyindir. Çox sağ ol. Mənim üçün də müğənni üçün əsas onun sənətidir. Mənim üçün buraya hər bir insan üçün əsas onun sənəti, bu adamın repertuarı, səs, tərs. Bütün bunlar yəni müğənnidə olarkən mən də onda çox çox rahat oluram onda. Onda artıq yəni içimdə yəni başqa suallar çıxmır. Mən sənətə aid suallar verirəm və bu da əlbəttə ki bir digərinin xoş bir aura yaradır. Bu gün mən çox danışma niyyətim yoxdur. Bu gün bol-bol Nazbərinin repertuarını dinləmək istəyirik. Çünki bu dəqiqə bilirəm ki siz də nə qədər telefon zəngləri daxil olub studiyamıza hər bir kəs Nazbərini eşitmək istəyir, dinləmək istəyir. Yay fəsli bitdi. Amma sən qaralmadın heç yayda. Heç yer qaralmadı. Mən nəsə az qaralıram. Nə qədər günəşlənirəm, nə qədər. Mən o süni qarallamağı sevmirəm. Yox, mən də ziyandır o. Heç vaxtı mən onu eləməmişəm. Amma bir sər il gedmişik, Antalya'da olmuşuq. İndi dünyanı gəzirsən, mən həmişə bunu demişəm. Bəli. İstirahət üçün mütləq Türkiyə getmək lazımdır. Əlbəttə ki, bəli. Çünki istirahət, əsl istirahət Türkiyədədir. İnsan özünü İstər Bələkdə, istər harada istəyirsən, Antalya'da, İstanbulun hansı o, necə deyərlər, gəzməli, xüsusilə dincəlməli yerləri varsa, demək olar ki, mən onların hamısında olmuşam və bu ildə elə də oldu. Amma qaralmıram nədənsə, bilmirəm, günəş məni sevmir. Çox yaxşıdır. Yoxsa... Günəşi sevməz. Günəşi sevməz. Ona görə də biraz elə... Oldu, yəni istirahat etdin, artıq yəni mövsüm də başladı, artıq yəni inşallah artıq yəni Məhərrəmli ayı çıxandan sonra artıq tədbirlər, toylar, məclislər, yenə də böyük bir gərgin bir iş başlayacaq. Biraz da Nazbərin, yəni orada anonslardan da bəlli oldu hər biriniz əziz tamaşaçılar. Qaydaq uşaqlıq illərinə balaca bir qız Nazbəri. Yəni deyərdim ki, Bakıdan 120 kilometr aralı olan Şamaxı. Və orada balaca bir qız dünyaya gəldi. Uşaqlıq illərindən bəhs etsin bizə Nazbəri. Hər bir kəs maraqlı üçün nə qədər desəm, amma yenə də hər zaman o xatirələrdə yeni nəsə mütləq söylənilir. Sözsüz xatirələr xatirə olaraq qalır və yeni nə görürsənsə, onlar artıq xatirə olmağa başlayır. Çünki mən dediyin kimi indi Şamaxıda mənim atam, anam düzdür. Allah bütün dünyasını dəyişənlər rəhmət eləsin. Papam Şamaxıda çox tanınmış, gözəl bir aşıq idi, aşıq Əhmədəli. Amma mən Şamaxıda doğulmamışam, mən Bakıda doğulmuşam. Bütün bunlara baxmayaraq mənim atam, anam, doğmalarımız, əmilərim, bibilərim, xalalarım çox demək olar ki, əksəriyyəti Şamaxıda olub, Sanqaçalda olub, kənddə olub. Yəni ona görə də bizim hər zaman ünsiyyətimiz olub. Çox mən bunu heç vaxt mən yadımdan çıxartmayacağım. Bir toya, bir nişana, bir mərasimə və yaxud da bir evdən uzaq olsun, bir üzür yerinə falan gedərdik. Bizdə Şamaxıda xalça salırlar, belə döşəyçələr də qoyurlar. Hamı yerdən oturur məclisdə. Qadınlar. Qadınlar yerdən oturur, kişilər də olur. Çox vaxt olur, böyük evlərdir, xalçalar döşənir və kişilər, qadınlar döşəyçələr hamı yerdə oturur. Mən bir şeyi heç vaxt unutmayacağım. Mən o vaxtı uşağıydım. Biz qapıdan girəndə mən gördüm ki, atam içəri girəndə böyük kiçik hamı ayağa qalxır. Allah. Mən biri baxırdım düzdür. Onda uşaqların öz yeri var idi. Biz keçirdik uşaqların yanına. Mən sonra mən həmişə anama deyirdim ki, mama, nə üçün papa gələndə axsaqqalaq, biçək filan ayağa qalxır. Axı, papa aşıqdır, başa düşürəm. Amma o məclisdə deyil axı, o içəri girir. Deyirdi, valla, sənin atavın o qədər hörməti var ki, çünki o eldə ki, bir söz söhbət düşür, bir dava düşür, hansı ki, bu nəsilin o nəsilə sözü keçmir. Qan arasına girir. Onda sənin atavın, bax, bu işlərin hamısını təmizləyə bilir. Ona görə də, yəni, bu nəsildə də, o nəsildə də sənin atavın sözü keçir bir axsaqqal kimi. Yəni, Allah bütün ölənləri rəhmət eləsin. O kişinin övladlarıyıq, bizim nəsildə, bir-birinə xəbislik, paxıllıq, nə bilim, kimsə kimə quyu qazsın, kimsə kim üçün nəsə pis işlər görsün,
Söz söhbətimiz ola bilər. Ola bilər. Ola bilər. Ailədədir, biz dalaşarıq, vuruşarıq, barışarıq. Kimsə bahis edər, bəli. Amma o qan qiyamətə, Allah. O yəni, içdə saxlayasan, əndazədən çıxasan və yaxud da bir-birimizə paxıllıq, Allah. Xəbislik Allah eləməsin, bu şeylər olmayıb. Bunların hamısı ondan irəli gəlir ki, bizim ailədə, o nəsildə bu şeyləri biz görməmişik. Yəni, hər şey kökdən qaynaqlanır. Kökdən qaynaqlanır, bəli. Sözsüz ki, o, sən dedin indi ki, balaca nasibəri, o sözü deyən kimi o an mənim yadıma düşürdü. Həmişə əlimi qoyardım atamın dizinin Atam oğam oxuyanda Allah. Hər qara zülfünə siriyəm. Gəl, o gəl o mikrofonu. Bunu papa sən atamın... deyərdir, rəhmətli. Bəli. Yəni, balaca bir fragment deyəcəyəm. Deyirdi. Hər qara zülfün əsiriyəm. Bundan belə. Yəni, aşıq idi da, papa. Çox sağ olun, uşaqlar. Söhbətimin arası, muğam oxuyacağım, amma söhbətimin arası. Sözümü nəyə gətirirəm? Yəni, əlimi qoyub belə civanın Allah. Üstündə, atamın düzünün üstünə deyirdim, əl qala, cümpün əşiriyəm. Yəni, danışa da bilmirdim, amma artıq atam sazı belə, bak, qucağında saz. Mənə belə baxırdı, məhtəl qalırdı ki, bu nə bilir mən əl qara, zülfün əşiriyəm, deyirəm. Yəni, bu uşaqda bu cür. Yəni, o vaxtdan mən atamın o sənətinə, o qədər belə, Əl çatmaz kimi baxırdım ki, o mənim ürəyimdə vardı ona görə. O bizim hər birimizin qanında vardı. İnanırsan bizə qonaq gələndə, deməli bir qonaq, bir gün qonaq gəlirdisə, üç gün bizdə qalırdı. Deməli atam sazı götürürdü. Allah. Bir qardaşım nağara götürürdü, bir qardaşım qarmon götürürdü. Bacım nəsə piyaninanın arxasına keçirdi. Mən bir də gördüm qoşa nağara çalırdım, Allah, Allah. Bir də görürdüm nağara çalırdım. Yəni, Ailə ansamblı yaranırdı. O qonağa o qədər zövq, o qədər keyif verirdi kim, kim ki. Kim o evdən gedər ki? İnanırsınız, hamı bizdə olardı. Allah qəni-qəni rəhmət eləsin. Papam, ustad sənətkar, papamın ustadı olub. Aşıq Abbas Cəyirli, Şamaxlı. O aylarla bizdə qalardı, həftələrlə bizdə olardı. Aşıq Şakir, Aşıq Pəna. Bütün aşıqlar hamı bizim məclisdə, bizim ailəvi məclisimizdə. Yəni, evimizin qonağı olardı. Bərabər. Sonra biz yer evdə olurduq belə, həyətdə hamı oturardı. Ah, varanda elə şey. O günlərin Yusif, o günlərin tarixi, o günlərin o gözəl o tarixi heç bir zaman bizim yaddaşımızdan çıxmaz. Heç bir zaman. Allah bütün dünyasını dəyişənlər qəni-qəni rəhmət eləsin. Deyəcək, sonra mən ailəli ilə bağlı sənətimi biraz necə deyim, o pauza verdik. Bir fasilə oldu. Fasilə amma oldu. Çox çəkmədi bu fasilə. Çəkmədi, amma səhnəyə gələn Bəli. Kimi də hər şey yaxşı. Hər şey, əlbət ki, hər şey yaxşı, hər şey mükəmməl. Və... Xalqımızın sevgisinə minnətdarım, xalqımızın istəyinə minnətdarım. Sözsüz ki, xalq heç nədən elə boş bekara bir adamı sevmir. Sözsüz ki, o qarşılıq görür və o görür ki, Nasbəri kamera arxasında bir cür, xalq arasında bir cür deyil, hər yerdə bir cür Eyni Nasbəri. Bir və o sevgi, mən hər zaman demişəm, O sevgi qarşılıqlıdır. Mənim əzizlərim, sizin sevginiz heç bir zaman məni əyilməyə qoymadı. Sizin sevginiz məni heç bir zaman ruhdan düşməyə qoymadı. Allah çox sevdiyi insana, Bəli. Necə deyim, belə imtihana çəkir. Heç bir zaman sevmədiyim insanları imtihana çəkmir. O adamlar elə keyfi kök hər zaman yaşayır, gedir. İmtihanı o dünyada verir. Allah, Allah. Amma sevdiyi insanları, Bəli. Nə olursa olsun bir vaxt imtihana çəkir. O imtihanları mən Allahdan səbr istəyərək Bəli. Düşünürəm ki, o imtihanlardan uzaq çıxmışam. Və bu xalqın mənə olan sevgisi idi. Mənə ruh verdi, mənə dəstək oldu, məni əzilməyə, məni sınmağa, o böhtanların qurbanı olmağa qoymadı. Şükür Tanrıma. Çox şükür, çox Min şükür. Şükür. Biz çox danışdıq, amma indi isə söz yenə bizim səhnəmizin günəşi, respublikamızın xalq arası Nasbəriyə verirəm. Ansambl nə ifa edəcəksə, bilmirəm Nazlı, uşaqlar nə ifa edəcək, siz artıq seçim sizindir. Ansamblda ifa edəcək, mən istəyirəm Nazimin mahnısını ifa edəyim. Məmnuniyyətlə. Bizim bilirsiniz də, Həci Nazim mənim üçün də çox gözəl Buradan böyük salamlarımı yetirirəm Həci Nazimə, böyük salamlarımı. Çox tərbiyəli, çox mədəni. Bir əfəndi insandır, əfəndi bəli. Insandır. Əfəndi insandır böyük, Həci Nazim. Studiyamızda gözləyirik onu inşallah. İnşallah. Nazim gələrsən inşallah. İnşallah, inşallah. Bu Yusifin studiyasına gəlməyən
Yox, olmaz ki. Mənim hamı yazığım gəlir o adama. Hamını da bir-bir dəvət edir, inşallah. Mənim o adama yazığım gəlir, amma Yusif o qədər ürəyi, qəlbi saf, o qədər gözəl insandır ki, özü dediyi kimi sənətkarlara, sənət adamlarına çox qiymət verir. Ona görə də onun hər zaman, hər kəs onun qonağı olub. İndi nə ifa gəlir? Biz Nazimin mahnısını ifa eləyəcəyik. Sevdim. Şirin günü seni tanıdığım son payız günü yadına gelir mi o gün ilk görüş senin gözlerinde taptım özümü mene hayatımı en şirin günü seni tanıdığım Çalırsan mən gələrəm Sən ki bilirsən ürəyim bunu sən sevirəm Sən ki bilirsən araya çalırsan mən gələrəm Sərini bir rəssam kimi çəkərəm eşqinlə sənin gözünlə səni gizlədərəm böyük sir kimi səni qoruyaram yad gözlərindən sevgi sərini bir rəssam kimi çəkərəm eşqinlə Sənin gözündə səni gizlədərəm böyük sir kimi səni qoruyaram yad gözlərində Sən ki bilirsən ürəyim bunu sən sevirəm Sən ki bilirsən araya çağırsan mən gələrəm Ki bilirsən ürəyim bunu sən sevirəm Sən ki bilirsən araya çağırsan mən Təşəkkürlər, təşəkkürlər və bu sevgi dolu mahnıya bura bir çiçək də gəlibdir. Nasperi fanatlarından, Nasperi heyranlarından studiyamızı böyük bir çiçək dəstəsi. Ay, təşəkkür eləyirəm. Təşəkkür eləyirəm. Bütün, bəli, bundan gözəl nə olar? Bəli, Nasperi sənətində olan böyük bir sevgi. Sirli dostumuz kimdirsə, çox sağ olsun. Kimdirsə, amma hər halda bu bir, deyədim, böyük bir, deyədim, bir gözəlliyidir. Bu gözəlliyə, gözələ çiçək yaratar. Çox sağ olun, təşəkkür eləyirəm. Bilmirəm, kim göndəribsə, sağ olun.
sağ olsun, var olsun. Bax, bu böyük sevgi qarşılıqlıdır mənim əzizlərim. Bu tamaşaçıların, çox sağ olun. Mən də sizi sənətinə sevirəm. Dünyalar qədər sevirəm. Nasbəri ifasına olan böyük bir sevgidən qaynaqlanır bu. Nasbəri, sən zəhmət olmasa əyləş. Hazırda əziz tamaşaçılar, biz bir anonsu izləyirik. Sənətə min bir əziyyətlə gələn müğənniyə bu yolda kimlər mane olmağa çalışdı? Ailəsinin ona qoyduğu ən böyük qadağa. Əziz tamaşaçılar, reklam fasiləsindən sonra verilişimiz davam etməkdə. Qonağımız artıq bəllidir. Nə qədər bizə Instagram səhifəmizə yazırsınız. Mənim Instagram səhifəmə nə qədər gəldi bu dəqiqə yazırlar. Studiyamızda telefon zəngləri. Bu da onunla irəli gəlir ki, bəli, xalqımız Nazlının yolunu çox gözlədi, amma biz də sizi yəni intizarda qoymadıq, bu yüzdən də bugün məmnuniyyətlə sevə-sevə Nazlını bura, bax, elə onu hər zaman yəni tədbirlərdə, məclislərdə bu ansambuldan iki qat artıq böyük bir ansambulda bura dəvət etdik ki, canlı ifaları, mahnıları ilə sizin qəlbinizi, ürəyinizi yenə də xoş etsin. Bəli, Nazlı, sənə üç dənə deməli, cümlə deyəcəyəm. Onları özünü tamamla. Ansamblin, mən vurgulamaq istəyirəm. Buyur, buyur. Ansamblin rəhbəri Pərvindir. Pərvin də gözəl sənətkarımız, bilirsiniz, Hüseyn Bakılının oğludur. Gözəl musiqiçidir. Pərvin balamızın ansamblidir. Və əyləşən qabağda oturan Vüqardır, mənim uzun illərin dostumuz, Səda İnstrumental Ansamblinin 20 ildən artıqdır artıq ki, bir yerdə. Vüqarla dünyanı gəzmişik. Allah, Türkiyə Allah. Konsertləri, Rusiya konserti, bütün İsrail, demək olar, Amerika, İsrail, bəli. Amerika, Frankfurt, Almanya, sonra harda olmuşuq, bütün regionlarımızda, Vladivostokda, Ayvigar, səni görəndə bütün Skandinav ölkələrində bir neçə yerdə olmuşuq. Yəni, Norveçdə də olub, Vüqar da olub, ansamblim də olub. Yəni, Vüqar mənim Səda İnstrumental Ansamblımın bir nümayəndəsidir, bir musiqiçidir. Bugün gənclərimiz də var. Pərvin də sağ olsun öz musiqiçiləri ilə. İstəyirsən bir musiqiçilər və özün təqdim elə, Pərvin. Hə, təqdim elə canım mənim. Kim? Mikrofonu zəhmət olmasın, mikrofon. Buyur. Salamlar isməm sizdə, hamını, yoldaşlarımızı. Elçin dostumuzdur, tar, saz ifaçısıdır, gözəl musiqiçi, Ramin Neçəli dostumuzdur, İqbal qardaşımızdır bizim, Eyyub, aranjmançı, piyanist, gözəl. Xəqani, nəfəs alətlərinin mahir ifaçısı, Vüqar da bizim böyük qardaşımızdır. Mənim belə bir şey, atamın pakalenisidir. Olsun, laf qocaltdın, laf qocaltdın. Yaxşı mənadırlar, böyük hörmətlidir. Burada qoç, burada gəncdir burada, hamı gəncdir, halal olsun, halal olsun. Bəli, bu ansambulla... O saat bildirək, sənətkar balasıdır. Təqdim atından, özdə çox gözəl musiqiçiləri Vüqar yığıb ora, Pərvin. Çox sağ ol, Pərvin, canım mənim, çox sağ olun. Onlar mənim balaca balalarımdır. Olsun, hər zaman, hər zaman. Vüqar da ki, inşallah, hələ bizi qarşıda böyük konsertlər gözləyir, Allah qoysa. Bu barədə danışarız. Onda da Səda İnstrumental Ansamblı, hakim olub ansamblımda, Ağa Cəbrail olub, kaman ustası, Qarmonda Aydın Əliyev olub, Elşən olub Nağarada, sonra bizdə kimdə, hakimi dedim. Yəni, peşəkar, bugün onlar hər biri musiqili akademiyada tədrisdədirlər, yəni dərs deyirlər. Hər biri bir pedagogdur. Vüqar da elə Dan Ulduzu İnstrumental Ansamblında çalışır. Azərbaycan televiziyasının rəhbərliyi. Bugün o Dan Ulduzu Ansamblı çox gözəl fəaliyyətdədir. Vüqar da oradadır. Bizim də çıxışlarımız olur. Bizdiniz Respublika Sarayında, Heydər Əliyev adına sarayında. Neysə, demək istəyirəm ki, musiqiçilərimizi də təqdim elədik. Ömrüm boyu mən musiqi ilə məşğul olmuşam və ömrümün çox hissəsin xarici ölkələrdə möhtəşəm konsertlərlə, Yusif, bunların hamısını, necə deyərlər, Azərbaycan musiqisini təqdim eləmişik. Bugün sadəcə olaraq mən yenə, necə deyərlər, o Slajaruki oturan adamlar deyilim. 50 qolu sallayıb, Azərbaycan Dövlət İncəsənət və Mədəniyyət Universitetində dərs deyirəm. Pedagoji fəaliyyətimlə məşğulam. Pedagoji fəaliyyətlə müğənniliyəm. Bir-birinə mani olmurmu ki? Yox, mani olur. Əksinə,
peşəkar müğənninin gələcək nəsilə böyük köməyi var. Universitetdə keçirilən tədbirlər, dərslər çox yüksək səviyyədə gedir. Hər biri də əlbəttə ki, bu gələcəyimiz üçündür. Gələcək övladlarımız üçündür. Biri var, efirə çıxırlar toy xatirinə. Biri var, nə bilim, bu sənətə qədəm qoyurlar yenə pul xatirinə, toy xatirinə. Amma bizim böyük, necə deyərlər, ali təhsil ocaqlarımız var. Bu ocaqlarımızı gələcək nəsil əlbəttə ki, davam eləməlidir. Ona görə də mən hər bir gəncə tövsiyə edirəm ki, ali təhsil ocaqlarımızda dərs alsınlar və onlar xarici ölkələrdə böyük səhnələrə çıxmağa can atsınlar, toylara yox. Yəni, bu mənim hər zaman tövsiyəm olur. Əfsus ki, bəzən bunun başqa tərəfini görürüm. Çox vaxtdır. Bu da ki, olan şeydir. İnşallah bu da düzələcək. Bu da düzələcək. Əziz tamaşaçılar, səhnəmizin, deyədim, böyük sənətkarı Nasibəli Dostəliyev bugün haradasa tələbələrə bir ismarış göndərdi. Bəs görək Nasibəli Dostəliyevanın bu tələbəli illəri, ya belə deyək də, gənclik illəri nə qədər uğurlu, nə qədər bir balaca, niskilli mi, uğursuz mu keçdi? O, onlar haqqında bəs Nasibərinə söyləyəcək. Uğursuz illərdən, onlar uğursuz illərdən nə cür qurtuldu və bugün artıq sənətinin zirvəsinə gəldi, çatdı? O qurtuluş nə ilə uğursuz illərdən, o deyərdim, yaxa qurtarmaq çətin mi oldu Nasibəri üçün? Amma bildiyim qədər əziyyətlər, niskil, kədər, hətta göz yaşları oldu. Yusuf, əziyyətsiz heç bir nailiyyət qiymətli olmur. Bəli. Əziyyətsiz heç bir əldə etdiyin, hər nə varsa o əziyyətsiz onu əldə eləmişsənsə, onu tez bir müddətdə itirəcəksən. Ona görə də mən əlbəttə ki, əziyyətlə, çox böyük əziyyətlə, bir də Allahın mənə verdiyi bu səsin arxasıca düşmüşəmsə, artıq Allahın mənə bu sənəti bəxş eləyibsə, onun əziyyətini çəkməliyəm. Mən oturub deməyəcəm ki, mənə hər şey elə göydən gəlsin. Sözsüz ki, onun biz əziyyətini çəkməliyik. Allahım mənim alnıma bir alın yazısı yazıb ki, sən müğənni olacaqsan. Bəli. Və nə olacaq? Sözsüz ki, böyük əməyin, böyük əziyyətin, böyük zəhmətin nəticəsində olacaq. Əgər Allah məni qiymətləndirib, bu sənəti veribsə, mən onun əziyyətini çəkməyəcəmsə, onu da Allah mənim əlimdən alar. Ona görə də hansı sənət, hansı sahə olursa olsun, onun əziyyətini biz özümüz çəkməliyik. Uşaq... Və mən heç peşman deyiləm. Mən nəyi əldə eləmişəmsə, öz əməyimin, öz əziyyətimin nəticəsidir. Şükürlər olsun, bugün hər şey çox gözəldir. Min Amma şükür. Bu gözəlliyə, yəni bu dəqiqə şükür etdim bu gözəlliyə gəlinə qədər sənə mani olanlar oldu haradasa. Həm özəl həyatda, sənət aləmində də. Amma onlar kənarda özəl qaldılar. Özəl həyatda da mənə mani olan olmadı. Sadəcə olaraq necə deyərlər? Ailə biraz. Bu ailə... da milli mentalitetdən uyğun gəlir də. Yox, müğənni olma, evdə uşaqların, xanım ol, uşaqların anası Kız ol. Kız uşağı belə. Oxumaz və yaxud da ailə qurdu, övladlarının anası da oxumaz. Yəni bu, sən demiş ki, milli bəli. Mentalitetimizə, uygun. Bəzi kişilərimizə, bir çoxlarının, bəlkə bir çoxlarının xasiyyətinə, uygun olandır, ki, hamımız görmüş, hamımız da bilirik. Amma sonra əlbəttə ki, Allah bütün qaplarımı üzümə açdı, şansım çox gözəl oldu, sənətim xalqımın arasında sevildi, bəyənildi. Bugün də Allahın bugündən min şükürlər olsun. Qaldı ki, sənətdə, ay Yusuf, bu normal haldır. Çox eşidirik belə şeyləri. Filan kəs mani olmaq istədi, amma Allah da onu öz yolunu kəsdi. Çox istədi. Hətta böhtanlara belə gedib çıxdılar. Nə boyda yalanları eşidirdim belə. Baxa-baxa qalırdım. Bircə əlimi açırdım, göyə deyirdim, Allah, sən şahidisən hər şeyin. Kimin ağzından nə çıxırsa, mənim papam rəhmətli yəmişim onu deyər. Deyir, bala, istər yaxşı, istər pis. Kimin ağzından nə çıxırsa, o çiyinlərinə yazılır. Bəli. O bu dünyada da olmasa, o biri dünyada mütləq cavabım verəcək. Yaxşısı sağ çiyinlə, pisi sol çiyinlə. Sol çiyinlə. Mən düşünürəm ki, insan bu dünya müvəqqətidir. Biz hər birimiz bu dünyanı tərki vətən eləyəndə Allahın qabağında başımız aşağı olmasın. Ona hesab edəcək. Ona görə mən sustum. Allahın çox gözəl bildiyi, gördüyü, eşitdiyi o böhtanlara öz susqunluğumla cavab verdim. Oturdum və Allah öz haqqın,
öz dərgahında sübut elədi ki... Nağrimlər, ədalət topal olur. Bəli. Sürünə-sürünə gəlib, əvvəl-axır öz yerini tapacaq. Bunu hər zaman mən demişəm. Və bunu mən normal hesab edirəm. Mən Allahımın altında özümü xoşbəxt hiss edirəm. Mən o imtihanlardan, mən o keçid dövrlərdən, Allahımdan bircə səbir diləyərək hər şeydən çox rahat da keçdim. Şükür Allahımın varlığına. Yenə deyirəm, xalqın, millətin, musiqiçilərin, sizlərin mənə olan, sənətimə olan sevgisi mənə dəstək oldu. Amma bu sevgi də sənin sənətindən doğdu. Dədəsiz. Bu sevgi içindən doğmaz. Yəqin ki. Yəni, hər kəs, bu sevgi də Nasbəri sənətinə olan bir deyən, münasibətdir ki, o xalqın sevgisi səni belə ucaltdı. Yəni, doğrudan da belədir. İllərlə sənətdə külüng vurmaq bu deməkdir. Mən hər zaman deyirəm, sənətdə külüng vurmaq, alın təri ilə, zəhməti ilə, qanı bahasına, canı bahasına sənətdə addımlamaq düzdür. Qarşıda maniyələr olur, amma maniyələri ya maniyələrin üstündən oppanıb, ya da tapdalayıb keçməlisin. Nasbəri tapdaladı, yoxsa oppanıb keçdi üstlərindən. Çox rahatlıqla keçdi. Bəli, yəni tapdalamağa ehtiyac qalmadı. Mən zarafat edirəm, rahatlıqla keçmədim, amma Allahdan bircə səbir dilədim və Allahın köməyi ilə keçdim. Bir də sizlərin, xalqımın istəyi ilə keçə bildim o maniyələri. Amma o qədər böyük böhtanlar, o qədər böyük yalanlar atılmışdı ki, o qədər böyük böhtanlar atılmışdı ki, mənim ünvanıma o dözülməz bir şeydi. Mən onda bildim ki, Allah mənə çox böyük səbir verdi. O səbir mənə kömək oldu. Yəni, bəs yaxşı, o deyən, o bədxalqların yanında, bəs sənə dəstək olan kim oldu? Sizlər, millətim, xalqımız, xalqımızın hər bir nümayəndəsi. Mənə kimlər dəstək oldusa, sözsüz ki, sizin sevginiz və əlbəttə ailəm, övladlarım. Allah saxlasın. Balaca Kərimçikim, tələm mənim Tamirlanım, balaca balalarım. Mən necə deyim, mənə Yusif baba deyəndə haradasa bir təəccüblənir. Mən də Nasbəri nənə deməyi istəyirəm, amma heç dilim gəlmir valla. Amma mən istəyirəm mənə nənə desinlər. Mənə də baba deyirlər, mənə 5 nənə mən. Mənə nənə demirlər, mama. Mama deyirlər. Yəqin ki, evdə eşidirlər onlar, mənimkilər, yəni ataları, mamaları. Mənə mama deyir, onu görə mama deyirlər. Bir dənə Kərim indi təzə öyrənib. Annem. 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 Ay Allah saxlasın. Deyirəm, bala siz Azərbaycanda yaşayırsınız. Ay Allah. Ya ana deyin, ya nənə deyin. Axır ki, ya annem deyirsiniz, ya mama deyirsiniz. Bunun ikisindən birin. Yəni elə bu cürdə qalıb. Amma böyük şərəflə mən nənəlik adın daşıyıram. Çünki Allah əgər mənə bu günü də nəsib elədisə, şükür böyüklüyünə min şükürlər olsun. Onu qoxlayanda, özbə sıxanda dünyanın bütün xəzinəsini sənə verirlər. İnan, inan. Yəqin ki, sən bu hissi yaşayırsan. Beş dənədir məndə. Hər sıxanda özümə belə elə bir dünyanın ən dərinəsini sanır. Kimə demək istəsəm ki, bəxtəvər olasan, bax, bəxtəvər olmaq nənə, baba olmaq. Bəli, bundan gözəl bir şey. Yaxşı. Nasbəri qaynana, Nasbəri deyədim, nənə. Hansı birisi, necə xarakterizə eləyərsən? Yox, elə bir Nasbəri. Qaynana valla, sənə cənnət xala deyə bilmirəm sən. Cənnətdir, o süpürgə məsələsi, gəlin süpürgəmdir. Heç dedin mi? Valla, inan bir Nasbəri var, bir Nasbəri. Bir dənə evdə deyirlər ki, mama, bir də siz. Deyirəm, ay valla, bu rəsmiyyəti götürün. Axı, mən görürsünüz nə qədər açıqam, sizlə sərbəst olun filan. Mən görürüm, onların öz əxlaqından irəli gəlir ki, nə deyirlərsə, bir çaşıb sən deyə bilmirlər. Mama, siz bunu elədin, mama, biz bunu eləyəm, mama, filan iş siz görən kimidir, mama, filan iş siz deyən kimidir. Bax, bu cür. Yəni, tam səmimi deyirəm. Heç hərdən bir cənnət xalaya çevrildi mi? İstəyirəm hərdən çevrilim, amma alınmır. Mənim süpürgəmdir. Hadi, o da yanlış. Adım qalsın, öda. O tamaşalardadır, o sadəcə olaraq obrazlardadır. Mən hər kəs öz evladım bilirəmsə, mənim balamın sevdiyi, mənim ailəmə gətirdiyi o xanımlar da mənim balamdır, mənim evladımdır, mənim qızlarımdır. Bu, heç bir vaxt. Böyük gəlinim, maşallah, artıq 7 ildən artıqdır ki, mənim evimdədir. Elə mama balayıq, bacıyıq, padruqayıq, rəfiqəyik. Kiçik gəlinim də elə. Yəni, bu Allaha bəyandı və məni tanıyanlar hamı görür. Hansı Nasbəriyə daha yaxındır? Böyük yoxsa kiçik gəlin? Hər ikisi. İkisi də. Xarakteri qolar. Deyir, gəlindir, ocağa çəkər də. Hansı ocağa daha çox çəkibdir? Yox, elə hər ikisi çəkib. Mən bəxtimdən. Mən deyirəm ki, gəlinləri ilə gətirmişsiniz ki, oğlanlarımı. Deməli, mənim xarakterimi yaxşı bilirsiniz. Mamaya nə lazımdır? Mama nə istəyir?
Yəni bütün bunlar Allah saxlasın bütün balalarımızı, bütün qız balalarımızı, oğul balalarımızı, evladlarımızdır. Allahım bu günə min şükür, heç bir şikayətim, heç 7 ildə bir dəfə bizim sözsüz ki bir böyük kimi mənim iraddalım olub, bunu belə eləmə, bu belə olmaz, bu elə olmaz. Başa salmışam istər mətbəxdə, istər ailədə, istər uşaqlara münasibətdə, amma belə ciddi qorxulu o cənnət xala olmamışıq. Yəni buna ehtiyac olmayıb. Allahım bu gündə min şükür. Qoy filmdə qalsın. Hər şey öz qaydasında. Cənnət xala filmdə bir qaynanaları bir nümunədir də. Yəni bax belə də ola bilər. Belə də ola bilər. Tək olsun, tək olsun. Əziz tamaşaçılar, bir mahnı eşidirikmi bu dəqiqə Nasbəridən? Mahnı eşidirik bu dəqiqə. Canlı bir ifa istəyirik Nasbəri. Canlı bir ifamız olsun. Bəli. Ansambl hazırdır. Yəni mənim elə repertuarımdan, çünki mən bilirəm ki, Pərvingil mənim bütün repertuarımı bilirlər. Bir nə eləyə bilirəm, çox sevilən mahnıdır. Məmnuniyyətlə eşirək, onu mən ifa eləyim. Hazır hər şey, başlaya bilərik. Heç dolayan
olmasın məni yar həm zaman gələyəm aman Yaşayabilmeden, seni sevmeden, elimden ne gelir?
çıxdın laf yuxarı. Halal olsun sənə, ay Nazlı. Səhər-səhər belə canlı ifa eləmək, yəni hər kişinin qızın işi deyil də. Burada halal olsun, türklər həlal olsun, can, söyləmir, can, nə deyəsən. Yəni səhər-səhər belə yüksəyə götürmək, yəni çoxları ay, gəlirdi ki, ya yox, fonoqramma. Burada susursan artıq. Yox, mən... Ümumiyyətlə, sənin verilişində, hə, o dayanmadan, o mümkün deyil, elə o ton canallıqda qalasan. Bir də ki, ay Yusif, səhər, günorta, axşam heç bir fərq edilməz. Amma deyirlər ki, fərq var da, belə deyirlər də, deyirlər ki, deyənlər olur, deyirlər ki, fərq var. Olur, ola bilsin ki, xəstə olurlar, nəsə, səsliyirdə sən tərəf keçdi eləmədi, öz həmkarlarımı nasıl, mən heç vaxt onların heç bir, çünki mən onları başa düşürəm. Mən deyirlər, hə, elədir, tərəf keçdi eləyir, elədir, çünki... Yox, mən onları başa düşürəm. Bəli. Axşam toy oxuyanda, səhərə qədər bir də görürsən, məclis ağır olur. Səhər canlı yayımda, canlı ifa, Yusifin qabağında Yusif musiqi elə qiymət verir ki, mən bura gələn bütün müğənnilər başa düşürəm. Bilsən necə yazırlar, otururlar belə. Baxıram, nə oxuyur? Hə, çünki sözlərə diqqət eləyir. Deton olmamalıdır, görürsən, nə yaxşı özü də deyir. Hər tərəfli maşallah Yusifin gözündən heç nə qaçmır. Çünki 25 ildir mən bu musiqin içindəyim, ona görə də yetərli qədər. Həm də... Necə deyərlər, musiqi zövqün yüksəkdir, Allahın günəmi şükür. Bilirsən, şəxsən mənim qarşımda görəndə ki, musiqini başa düşən adam var, musiqini hər detalın, hər tanallığın, hər qarmoniyasını başa düşən var, mənə onda, mənə ruh gəlir. Əlbət ki, daha ürəyim açılır, istəyirəm ki, onda daha gözəl ifa eləyim ki, çünki məni başa düşən var. Başa düşən, yəni, Yusif uzun illərdir bu sənətin içindədir. Bu sənətin anlayışı çox gözəldir musiqidən və bu bizi sevindirir. Bu dəqiqə yəni, belə bir böyük diapazonla ifa etdim. Bayaq da özün də söylədin ki, yəni, mən uşaq ikən və ailəli ikən bu sənətə bir sədd çəkildi. Bu sənəti sıxmaq olmazdı. Yox. Bu sənəti, yəni, bu cür musiqi, yəni, bu cür səs harada olursa, hər hansı bir divarı səddi yarıb keçəcəkdi. Bu mütləq olmalı idi. Elə də oldu da. Elə də oldu. Heç kim sıxa bilmədi. Nə doğmalarım, nə ailəm, nə bilmirəmi, valla, həqiqətən belədir. Heç kim sıxa bilmədi. Onda əvvəl belə çıxı nasbəri sənəti ailəyə qurban verdi, ardasa ailə yoxdur məndə, ümumiyyətlə mənim. Bu mənim alın yazımdır, ay Yusif. Bunu mən yaşamalıyam. İstər onu buna qurban verdi, bunu ona. Ümumiyyətlə mən bu sözdən xoşlamıram. Mən heç nəyə qurban vermirəm. Mən sadəcə olaraq ağılla, dərakə ilə, düşüncə ilə və hərəkət eləyirəm. Və Allah mənə bu alın yazını yazıbsa, nə olursa olsun mən onu yaşayacaq. Bəli. Mən onu mütləq yaşamalıyam. Ona görə mənim sənətimə gəlişimin heç bir ailəmin dəxili yoxdur. Heç nəyə qurban verməmişəm. Mən ailəmi də çox sevmişəm. Bugün övladlarım olmasa, mənim nə sənətim olar, nə özüm olaram. Bilimdə də əvvəlcə ailə qurban demişdək oxuyacaqsa, amma sonra dedilər, yox. Yox, icazə vermədilər, efirə icazə vermədilər. Sonra yox, sonra oxumadım. Amma toylara gedirdim. O da bir səhnədir, o da xalqımızdır. Böyük bir imtihandır. Sən saatlarla imtihan verirsən, böyük bir tamaşa kütləsi qarşısında. Amma profesional səhnəyə gələndən sonra artıq konsertlər, universitet, ali təhsil, musiqi tərzinin akademik ifası, yəni bütün bunlar... Artıq formalaşdı, müxtələşdi. Başa düşürsən, ona görə də bu sənəti boğmaq olmaz. Onu Allah veribsə, məndə qarşısını kəsə bilməz. Nə yol olursa olsun. Doğrudan da müğənni seçilmiş bir Allahın bəndəsidir müğənni. Çünki o əsl müğənnidən söhbət gedir, əsl sənətkardan. Seçilmiş bir bəndədir və Allah fəala da o gəlibsə, o sənətdə də irəli gedəcək. Çünki ona Allah kömək olur, Allah yardımcı olur. Deyir, bu sənəti mənə sənə vermişəm, sən bu sənətin gedəcəksən də alacaq. Amma bəzən olur da təsadüfü də gəlirlər, nəyin xatirinə gəlirlər səhniyə. Onlar bir müddət olur, sonra da yoxa çıxır. Bir görə bacın da sənətə gəldi, amma sonra biraz sənətdən uzaqlaşdı. Bacımı da elə bu ailəlik. Ailəlik, bəli, artıq. Bu da bizim milli mentalitetə uyğun olan bir tərzi. Bunu biz dana bilməliyik. Nə qədər desək ki, müasirik, yox, belə bir şey yoxdur. Bu mümkün deyil.
bu bizim kişilerin damarında axan qandır. Qısqanır, həyat yoldaşın istəmir səhnədə görsün, istəmir və yaxud da başqa bir müəssisədə harada olursa olsun işləməyə çox vaxtı icazə vermir, istəmir. Bu bizim Azərbaycanın milli mentalitetidir. Kişilərimizin damarından axan qandır. Nə qədər sivil olsa, nə qədər dünya görüşü çox böyük olsa, kişilərimizin qanından axan. Belə deyək, belə deyək də, açıq deyək, qeyrətidir, namusudur. Götürmür. Götürmür, istəmir. İstəmir. Və bunu buna başqa don geyindirib, hə, demək ki, ay dünya səviyyəsi görüşü kiçikdir, bunu bilmir filan. Bu belə deyil, əzizlərim. Bəli. Azərbaycan kişisinin istəmir. İstəmir, qanunları var, içinin o namusu var, bəli, qeyrəti var, şəxsiyyəti var. Onlar onu çox yüksək səviyyədə saxlayır. Ona görə də istəmir. Bu yüzdən də çox adam, mən deyirəm ki, 80% Azərbaycan kişiləri istəmir ki, qadınları haradasa bir müəssisədə mi çalışsın, bir haradasa bir ictimai yerdə mi işləsin, istəmirlər. İstəmir. Bu da onların haqqıdır. Bəli. Belə də istəyirlər. Həyat yoldaşı da olam, istəmir. Bəli. Heç kəs zorla demək olmaz ki sən. Bu yüzdən mənim bacımın da yoldaşı qısqancı idi, istəmədi. O öz sənətində çox böyük bir pauza yaratdı. Və uzaqlaşdı. Bugün çalışır, bugün işləyir, bugün... Amma sözsüz ki, nəvələrlə, övladlarla daha çox. Daha çox önəm daha verir. Çox, önəm verir, daha çox məşğul olur. Nəinki sənətlə, amma yaradıcılığı ilə məşğul olur azdan çoxdur. Və əziz tamaşaçılar, yəni Nazpərinin biraz da yəni sənətindən başqa biraz da şəxsi işləri ilə də biraz da söhbətimiz oldu. Hazırda isə gəlin bir anons izləyək. Müğənninin həyatını bir anda dəyişdirən o hadisə nə idi? Birazdan, ondan sonra da. Reklam fasiləsindən sonra verilişimiz davam edir. Və Nazlı, sənə cümlə deyəcəm, onu tamamla. Aha. Tamamla. Bax, birinci belə deyək də. Amma biraz daha dolğun istəyən bir ədəb, oxuduğun kitablardan, yəni ki, oxuduğun kitablardan və onlardan... Bəlkə də öz həyatınla əlaqələndirərsən bu cümlələri. Heç kim bilmir ki, tamamla bunu. İlk sözüm bu olacaq ki, heç kim bilmir ki, başına nələr gələcək, heç kim bilmir ki, sabah nələr olacaq, heç kim bilmir ki, sabah nə olacaq. Bunu hamıya bəllidir. Və heç kim bilmir ki, Nazpərə Dostəliyevə bunu tamamlasın. Bunu tamamlayarlar. Növbəti, mən yaşaya bilmərəm. Bunu tamamla, bu cümlənin sonunu. Əlbəttə, mən yaşaya bilmərəm sevgi olmasa, mən yaşaya bilmərəm sənətim olmasa, mən yaşaya bilmərəm o qayğılarım olmasa, mən yaşaya bilmərəm mənə olan bu sevgi azalsa, mən yaşaya bilmərəm həyatda o qoyduğum yol, o arzularıma çatmasam, mən yaşaya bilmərəm, bunlar olmasa. Yəni, sənətə gidin. Olub mu arzuların hansısa çatmamış? Yoxsa arzuların hamısı artıq çatmışsa? Yusuf, arzular tükənməzdi. Tükənməz, bəli, bir deyək. Arzular sonsuzdu. Arzuların nə qədər yaşayırsansa arzular. Əgər arzu olmasa, yaşam, həyat çox mənasız olar. Çünki yaşadığın müddətdə arzu edirsən. Bu addımı attım, bunu bu arzuma çatdım. Allah mənə o arzuma da çatmağa o gündə nəsib elə. Və yaxud da yaşadım, bu arzuma çata bilmədim. Heç olmasa gələcək arzuma çatım. Bütün bunlar insana yaşam verir, həyat verir. Budur. Və bunlar da nəsbərini yaşadır. Yaşadır. Dünyada. Əlbəttə ki, yaşadır. Və bir dənə də, yəni, bax, söz deyəcəyəm. Adətən bizim dilimizdə belədir də. Kaşki. Kaşki. Kaşkilar olmayaydı, heç kim həyatında deməyəydi ki, kaşki. Bu kaşki sözünün sözsüz ki, bir neçə mənası var. Yox, bir mənası var. Amma insanlar baxır öz həyatında bu kaşkini necə yaşayır. Mənim sevdiklərimə, sizlərə arzum budur. Heç vaxt həyatınızda kaşki.
etməyəydim. Etməyəydim. Kaşkılar olmayaydı. Sənin həyatın kaşkısı bəs nə oldu? Yox, mənim həyatımda kaşkı oldu. Çünki insan yaşadıqca o kaşkı bu olmayaydı. Kaş ki bunu eləməyəydim. Kaş ki bu bu iş mənim başıma gəlməyəydi. Bu mümkün deyil. Tanrı yazısı. Bu mümkün deyil. Bu Allahın yazısıdır. Amma gələcək üçün mən Allahdan sənə də hər kəsə arzulayıram ki o kaş ki olmasın. Və kaşkilərlə biz yaşamayaq. Yəni elə quraq həyatımızı ki, düz heç kəs özünü sığortalamayıb nədənsə. Düz Allah Taala'nın yazısını bir kimsə bilməz. Amma elə olsun, kaş ki mən bunu deməyəydim efirdə. Kaş ki mən bunu söyləməyəydim. Kaş ki mən bunu etməyəydim ki, sonrakı peşmançılıq fayda vermir. İndi isə Nasbərin ifası bizə fayda verəcək. Bəli. Ürəyimiz, qəlbimiz təzələnəcək, ruhumuz təzələnəcək. Məmnuniyyətlə nə istəyirsiniz? Vətənə, xalqa
gözəl musiqiyə dinlə hey sevgili tarım dinlə hey sevgili tarım mən öləndən sonra vahidəm vahidəm qaldı sözüm dəhridə bir dür kimi Yaşayar eldəş varım Yaşayar eldəş varım Mən öləndən sonra Aman aman Ay aman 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 Yazayım
Bravo. Bravo. Bir de bravo. Bir de bravo. Bir de. Hazır değilse, aziz tamaşaçılar. Reklamlar gelir. Kanalı çevirmeyin. Daha maraqlı ifalar. İrəliyən dəqiqələrdə ondan sonra da indiyi reklamlar. Əziz tamaşaçılar, verilişimiz mükəmməl gedir. İnanın, bayaqdan Nasbərin bu ifası, studiyamıza gələn zənglər və ən əsası tamaşaçıların bu gün, hətta orada tüklər bir ifadə etdi qulağımızın pas silinir, oradan da pas silinir bu cür ifalar olanda. Və Nasbər, sənə belə bir sualım olacaq. Adətən mən bu sualı, yəni sənətdə öz sözünü demiş divlərə verirəm mən bu sualı. Yəni sənə div sözünü yaraşdırıram. Doğrudan da belədir. Şans, uğur, qismət, bəxt. Bu sadladıqlarım Nasbəri yəni ətrafında nə qədər sənət, nə qədər özünə yer tapdı və hansı ona daha uğur oldu? Şans mı oldu? Yoxsa bəxti mi gətirdi? Yoxsa qismət beləymiş? Yoxsa ki, əksinə, yollara gedin nə qədər Nasbəri əziyyətlərdən, zülümlərdən, məşəqqərdən keçə-keçə gəldi, sənətinin bu tərəfindən çıxdı, zirvəsində ulaşdı. Ay Yusuf, bu sadaladığın əlbəttə ki, bir insan həyatında hamısı olmur. Olmur hamısı. Çünki bu, bütün bu sadaladığın bu şansdır, bu bəxtdir, bu qismətdir. Əgər bunların hər biri bir insanın həyatında olsa, o elə Allahdan göydən düşmə olur. Mən düşünürəm ki, mənim şəxsən həyatımda mənim əziyyətim çox olub. Mənim gecəmi gündüzümə qatdığım günlərim çox olub. İki balaca balamı evdə qoyub, qapını açarla bağlayıb bir günü getmişəm həm konsertə, həm toya, həm ruzimi qazanmaq üçün, həm artıq professional səhnədə olduğum üçün dövlətin tədbirlərində iştirak eləməli idim əlbəttə ki. Bütün bu əzab, əziyyət, sənin söylədiyin bu şansda, bu bəxtdə, bunların hamısının içində bax mənim əzablarım var. Sözsüz ki, şanslı insan var. Çox şanslı insanlar var ki, heç əziyyət çəkmədən bəzən görürsən, heç nədən nələrəsə nail olurlar. Amma bəxtə inanıram. Bəxt alın yazı, buna mən inanıram. Buna inanıram ona görə ki, əgər mənim bəxtimdə, əgər mənim alın yazımda bugün sənlə oturub söhbət eləyib, tamaşaçılarımıza musiqi zövqü, tamaşaçılarımıza gözəl ovqat bəxş eləyə biliriksə, bu da mənim bəxtimin yaxşılığı deməkdir. Əgər bugün biz öz sözümüzü haradasa deyə biləriksə, bu da bizim şansımız deməkdir. İnsan var ki, çox yaşayır, çox yaradır, çox əziyyət çəkir, amma şansı yoxdur. Bəxti yoxdur, onu eləyə bilmir. O öz içində həm düşünür, həm daşınır, həm əziyyət çəkir, həm maddi, həm mənəvi, hər tərəfli əziyyət çəkir. Şansı yoxdur da bu adam yaradıcılığını ortaya qoya bilmir. Bax, bu da böyük bədbəxtçilikdir. Mən yenə dediyim kimi, yenə sözümün əvvəlinə gedib çıxıram. Əgər insanın şansı varsa, o onun xoşbəxtliyidir. Əgər bəxti varsa, bu da onun xoşbəxtliyidir. Mən bütün bunların içində bir şeyi mütləq hesab eləyirəm. Mütləq hesab eləyirəm. İnsan Allahdan bu sənəti qazanırsa, artıq bəxti var. Allah çünki hər insana bu sənəti vermir. Bu qabiliyyəti hər insana vermir. Əgər bu qabiliyyəti Allah mənə veribsə, deməli, artıq bəxtim var. Qaldı şansa, mən yaradıcılığımı göstərə bilirəmsə, deməli şansım var, onu görürlər, göstərə bilirəm. Bu qabiliyyətim var ki, o şansı mən qazanıram. Əgər bəxtim varsa bugün dövlətimizin, Allah qəni-qəni rəhmət eləsin, ulu öndərimizin imzası altında mən bir əməkdar artisti adına layiq görünürəmsə, bugün Ali Baş Komandanımız Azərbaycan xalqının, Azərbaycanımızın necə deyərlər, rəhbəri olan, Azərbaycanımızın prezidenti olan İlham Əliyevin imzası altında mən xalq artisti adına layiq görünürəmsə, artıq bu da mənim şansımın və bəxtimin olmağı deməkdir. Mən
bu əziyyətimin, bu əməyimin nəticəsini qazana bildim. Deməli, bəxtim var. Deməli, şansım var. Şükürlər olsun böyük yaradanıma. Ona görə mən bu imtihanlarda, mənim başıma gələn bu böhtanlarda, çəkdiyim bu əzablarda heç bir zaman mən məyus olmamışam. Heç vaxtı. Mən həmişə özümü xoşbəxt hiss eləmişəm. Çünki mənim şansım var, çünki mənim bəxtim var, çünki mən Allah tərəfdən bu sənət mənə verilibsə, şükür Allahımın böyülüyünə, bu mənim xoşbəxtliyim deməkdir. Və mən bu xoşbəxtliyimlə, bu şansımla, qürurla yaşayıram. Mən ailədə övladlarım varsa, onların xoşbəxtliyi mənə nail olubsa, bu da bir ana bəxtəvərliyidir, bu da bir ana şansıdır. Amma eyni zamanda yenə deyirəm, bütün bunlara çatmaq üçün çox böyük əmək, böyük zəhmət və qürurlu olmaq, möhkəm olmaq, sınmamaq. Bax, elə əgər bunlar məndə oldusa, deməli, mənim bəxtim də var, şansım da var. Şükür Allahıma, mən Allahımdan çox razıyam. Nə qədər demirlər, Nasbəri mərd qadındır. Çox sağ ol. Mərd qadındır. Yusuf, yəni, bunu belə deyirlərsə, yəqin ki, nəsə hiss edirlər, nəsə görürlər. Mərd qadındır, yəni. Mən xoşbəxtim. Sinə gələn əziyyətlərə, sinə gələrək, sənəti ilə qabağa gedən. Bəli, çünki mən bir şey bilirəm. İki oğul böyütmək asan deyil. Yəni, tək başına, həyatın əziyyətlərində tək başına iki oğul böyütmək, onları ərsəyə çatdırmaq, onlara təhsil vermək, onları yəni, evləndirib ailəli etmək, bu bir ananın, deyərdim, çiyinlərinə düşdü və Nasbəri bu imtihandan da alnı aşı, üzəx çıxdı. Bunu xalqımız bilir. Həmişə də mən bir şey sevmişəm. Bax, bu da mənim bəxtimdir ki, Allah mənə nəsib eləyib. İstər sənətdə, İstər şəxsi həyatımda görəcəyim iş hər nə olursa olsun. Aydın məsələdir, mənim görəcəyim iş nə olacaq? Sənətimdə sənətdir, şəxsi həyatımda da övladlarımın tərbiyəsi, onların ali təhsili, onların ailəliyi, onların toyu, onların gətirdiyi gəlin, onların gətirdiyi gəlini mən görəndə onları yenidən icad eləmişəm ki, hə, deməli, mən normal xalqıma, torpağıma normal oğul böyüdüb, böyütmüşəm. Buna görə də mən özümü həmişə xoşbəxt ana hiss eləmişəm. Və gördüyüm işlərdə həmişə demişəm, istər şəxsi həyatımda, istər sənətimdə. Bir işi görəcəyəmsə, o yüksək səviyyədə olmalıdır. Əgər ortadırsa, o olmamalıdır. Ortadırsa. Əgər aşağı səviyyə, onu ümumiyyətlə mən görmürəm. Bax, bu şans, bu xoşbəxtlik mənə şəxsi həyatımda da, sənətdə də nəsib olub. Bu sənin gözəl bir cavabın oldu. Və əziz tamaşaçılar, Nasbəri Dostəliyev sənətinin pik nöqtələrindən biri də, ən pik nöqtələrindən biri də onun bir zamanlar Siyavuş Kərimi ilə iş birliyi, sənətində iş birliyi və orada Dilbərim əsərinin tamam başqa bir rock tərzində ifa etməsiydi. Yusifin çox sevdiyi. Çox sevdim. Yəni, bu tək müəllim, bütün tamaşaçıların, bütün Azərbaycanın, yəni Dilbərim tamam başqa bir abavadır, amma yeni bir nəfəs verdi, başqa bir janra, yəni bu əsər başqa bir janra yönləndi. Bu da Siyavuş Kərimi sayəsində baş verdi. Buradan böyük salamlarımızı yetirik Siyavuş Kərimiyə. Və dönə-dönə, sevə-sevə, israrla, yox, burada israrla deyərdim. Mən bir şeyi də qeyd edeyim, yəni Siyavuş Kəriminin bir bu deyildi, bir çox mahnıları var idi ki, bir neçə müğənni üstündə bunları yoxlamışdı, baxmışdı. O hər zaman deyirdi ki, mən bu müğənnini tapa bilmirəm də, mənim bax bu istəklərimi yaratsın. Bax, bunun özü də bir şans və mənim Allahdan mənə verilən şans sənətdir ki, o istəkləri həyata keçirdim. Heç tükənməsin. Və ondan sonra da mən başqa xalq mahnısını şəxsən özüm yaşar baxışla onda sintez elədik. Yaşar baxış. O da çox gözəl musiqi sintezidir. Roxdur başdan ayaq o da. Və gənc ifaçılarla mən onu oxudum. Getdi yar. Getdi yar. Onun klipini də çəkdim. Bəli, bəli.
O da Dilbərimdən heç geri qalmadı. Yəni, mən istəsəm ayağa qalxsam, yəni istəsəm ki, yenə bu işləri eləm, bu davamlı olaraq eləyəcəyəm də inşallah. Yusuf sənədir. Et və verilişə gəl buradan. Biraz bilirsən, Yusuf, yaradıcı insanı ruhdan salmağa çalışırlar. Yaradıcı insana, necə deyim, o yoluna daş qoymağa çalışırlar. Yel qayadan nə aparlar, nə aspəri? Əgər balaca bir fasiləm oldusa, yəni başımı qatdılar bir balaca. Olsun. Amma yenə Dilbərimdən heç də mənim əksi əsərlərim yoxdur. Hətta ondan artıqları bugün də var, yenə olacaq. Əgər vaxtımız olsa, mən yeni mahnımızı da ifa edəyəm. İnşallah ifa edəcəksən. Amma onda Dilbərim, istəyindir bu Dilbərimi ifa edəyəm. Mütləq, mütləq. Sonra başqa mahnılarını da ifa edəyəm. Buyur, sevə-sevə.
Halal olsun sənə, dilbərim. Məncə bunu Nazlı səndən başqa-başqa bir kəs bu tərzdə oxuya bilməzdi. Yəni bu hə, doğru bir seçimdir. Bir neçə müğənnilərin adını çəkdi o vaxtı. Siyavuş dedi ki, bu istədim, alınmadı. Filan kəsə göstərdim, alınmadı. Məhz muğamın bu hissəsi. Bəli. Bu Dilbərim xalq mahnısıdır. Bunu hər kəs oxuyub, muğam ifaçılarımız Amma oxuyub. Bu tərzdə, Nazbəri deyədim, səsi diapazonu daha çox. Bu bir musiqi sintiziydi. Başa düşürsən, Yusif. Bu, biz ümumiyyətlə mən çox sevirəm ki, bizim gözəl musiqilərimizi sintez eləmək olar. Amma o cızığından çıxmamaq, Bəli. Yaradılan o obrazı məhv eləməmək, mən belə deyərdim. Əsas budur. Əsas olduğu kimi, qalmaq şərti ilə maraqlı bir musiqi yaratmaq. Çünki biz bunu fortepiano ilə, mən tək fortepiano idi, bir də mən. Biz Kirxada bunu mən əlbəttə ki, Norveçdə tamaşaçılara təqdim eləyəndə inan ki, hər kəsin gözü kəlləsinə çıxmışdı ki, Arda da belə bir səs Norveçdə. Bu nə idi, o ortada o nə idi, onlar bilmirdilər muğam nədir. Yəni, çox xoş təsir bağışladı, nə gözəl ki, Gözəl musiqimiz var. Nə xoş mənə ki, o söylədiyin o Bəli. Şans, o bəxt. Şükürlər olsun. Onların hər bir şey, məndə oldu. Və bugün min şükür deyirəm. Şükür deyirəm, siz varsınız. Mənim əziz dinləyicilərim, mənim tamaşaçılarım, məni sevən insanlar. Bugün ad günü olan dostlarımı hər birini təbrik edirəm. Biz dürədən təbrik edirik. Ad gününüz mübarək olsun deyirəm. Hər kəsi ürəkdən öpürəm, bağrıma basıram. Çox sağ olsun Yusif bugün mənə bu şansı verdi. Mən sizlərlə canlı-canlı görüşdüm və ad günü olan dostlarımı təbrik eləyirəm, öpürəm, bağrıma basıram. Hər zaman Allahdan sizə gözəl əhval-ruhiyyə arzu eləyirəm canlarım. Bugünlük bu qədər əziz tamaşaçılar. Ən sonda Nazbərin bir mahnı eşidəcəyik. Sağ olun, salamat qalın, hər şey ürəyinizcə, könlünüzcə olsun. Nazlı, bir gün bura gəldin, studiyamızda oradan mükəmməl oldu. Sən tək Yusifin yox, sən milyonlarla insanın qəlbini, ürəyini oxşadın. Bu da bir daha sənətinlə, səsinlə, tərzinlə və ifanla. Buradan mən uşaqlar sizə də təşəkkür edirəm. Çox sağ olun, əlləriniz var olsun. Sabah-sabah bu cür ifalar hər bir Azərbaycanlı. Bu dəqiqə bizi bütün dünyada seyr edirlər. Avropada bizi seyr edən hər kəsə qucaq dolu salamlarımızı yetirir. Almaniyada çox seyr edirlər bizi. Böyük bir salamlarımızı yetirir Almaniyaya, bütün şəhərlərinə. Portuqaliyada, Avstriyada, İsveçdə, Norveçdə, hətta Londonda bu dəqiqə seyr edirlər siz bizi. Ürəkdən sizə mənə tez-tez yazırlar Avropadan. Hamımıza böyük salamlarımız. Bilmək olmaz, bəlkə Nazbəri o tərəflərə də gəldi. Bəlli olmaz inşallah. İnşallah. Bugünlük bu qədər və sənin son mahnınla mahnın sağ olma adlanır belə. Gülə gülə sizə əlvida deyirəm. Amma bu əlvida sadəcə bir neçə müddətlik. Bəlkə olmaz, ad günündə yenə gəldi bu tərəflərə. Salamat qalın. Yolu ma, hiç boşuna yalvarma, aşkım anlayana. Güle
gel sana elveda. Herkes kendi yoluna, hiç boşuna yalvarma. Aşkım kaybettin acanım umrumda değilsin. Birçok dert var, şans vermiştir. Sen aşkımın acanım değerini bilemedin. Yoksun artık benim dünyamda, niye beni yararsın? Bir gün böyle daha çok yanacaksın. Güle güle sana elveda. Herkes kendi yoluna, hiç boşuna yalvarma. Aşkım anlayanla. Güle güle sana elveda. Herkes kendi yoluna, hiç boşuna yalvarma. Şuna yalvarma, aşkım anlayanla. Güle güle sana elveda. Herkes kendi yoluna, hiç boşuna yalvarma.